Noyabr ayı belki de Azərbaycan üçün en güzel günlerden biridir. Çünkü bayrama qarışıb 8 noyabr Zəfər gününün ardınca 9 noyabr bayraq günüdür. Görək bayraq haqqında şəhər sakinlərimiz nələr bilir? Azərbaycan bayrağı haqqında nə bilirsiniz? Bayraq sizin üçün hansı önəmi daşıyır? Bayraq bizim mənliyimizi, güvənliyimizi, hər şeyimizi bildirir. Bayrağımıza canımız qurban. Azərbaycan simvoluna bir də bayrağımızdır. Biz bayrağımız üçün əsgərlərimiz, qazilərimiz hamısı canlardan keçibdi ki, sırf bu bayrağa görə şükür 30 illik həsrətə son qoyuldu. Torpaqlarımız bizə geri gəldi. Yaşasın Azərbaycan, Qarabağ bizimdir. Azərbaycan bayrağı bizim üçün bir qürurdur. Həmçində bütün dünyacı qürurdur bizim üçün ki, ən dəyərli simvollarımızdan biridir və belə deyə bilərəm ki, dünya üzrə ən belə hündür, üzün bayraq da bizim bayrağımızdır. Bu qürur duyuram bundan. Yaxşı ki Azərbaycanlıyam, yaxşı ki bu Zəfər günündəyəm. Mavi rəng Türklüyümüzdür, qırmızı rəng müasirliyin, yaşıl rəng isə İslamlığın rəmzidir. Bayraq bizim üçün çox müqəddəs bir necə deyim simvoldur. Bizim şəhidlərimiz bayraq üzərində canlarını fəda verdilər. Bayraq günüdür. Bu haqda nə düşünürsünüz? Azərbaycan xalqını bu möhtəşəm gün münasibətilə təbrik edirəm. Necə ki 8 noyabr bizim üçün bir o qədər tarixi gün olduğu kimi 9 noyabrda Azərbaycan xalqı üçün unudulmaz bir gündür. Bu münasibətlə bütün Azərbaycan xalqını təbrik edirəm. 9 noyabrda bizim üçün çox önəmli günlərdən biri hesab olunur. Və belə deyim ki, bayraq bizim üçün hər bir ölkənin özünə bayrağı necə doğmadırsa, bizim bayrağımız elə bir doğmadır. Yəni necə deyim, çox şanslıyam ki, mən Azərbaycan xalqıyam. Yəni hamının da bayramı mübarəkdir. Çox-çox təbrik edirəm. Bayrağımızı hər zaman başımız üzərində ucaldan şəhidlərimizə Allah rəhmət eləsin. Bayraq sənin üçün hansı əhəmiyyəti kəsb edir? Müqəddəsdir, önəmlidir, ucadır. Bayraq müqəddəsdir, bizə lazımdır, müqəddəsdir. Onu bayrağımızı ucaltmalıyıq. Bayraq bizim qürur mənbəyimizdir. Mən bayraq günü münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Bayraq hər bir ölkənin bayrağı özünəcə doğmadırsa, bizim də bayrağımız özümüz üçün bu qədər əzizdir. Bu bayraq üçün neçə minlərlə şəhid verdik və çox xoşbəxtəm ki, artıq Qarabağda Azərbaycanın bir hissəsidir, qaytardıq və çox şükür ki, bayrağımız artıq Qarabağda dalğalanır. Hər zaman yüksəklərdə olsun bizim bayrağımız. Çox sağ olun. Bəli, hündürlüyünə görə Guinnessin rekordlar kitabına düşən bayrağımız, uğrunda neçə canın fəda olduğu bayrağımız, bizim qürur mənbəyimiz, bizim varlığımız, kimliyimiz, ölkəmizin simvolu. Bugün Azərbaycan Respublikasının dövlət bayrağı günüdür. Bu münasibətlə hər birinizi ürəkdən təbrik edirik. Azərbaycan bayrağı and içdi sənə ilham, Azərbaycan bayrağı